Siz bilirdiniz, nəyə görə ağacdələn hər dəfə ağacə zərbə endirdikdə gözlərini bağlayır. Düşünə bilərsiniz ki, bəlkə odun qırıntıları gözünə zərər verməsin deyə. Amma əslində zərbənin təsirindən gözbəbəklərinin yerindən çıxmaması üçün gözlərini yumur. Çünki zərbə zamanı ağacdələninin başındakı təzyiq 1200 C-yə çata bilər. Bu cür təzyiqə başqa heç bir canlı tob gətirə bilmir. Məsələn 100 C insan üçün ölümcüldür. Bu quş 1 saniyədə 20 zərbə endirə bilər. Bu heç də az sürət deyil. Ağacdələrin başında xüsusi beyinini qoruyan qoruyucu yastıq da var. Hansı ki, zərbənin enerjisini minimuma endirir. Bu da onun beyninin əzilib əncirə dönməsinin qarşısını alır. Bu cür məşəqqətli çalışmalardan sonra ağacdələn bütün kəlləsini əhatə edən uzun dilinin köməyi ilə ağacların gövdələrindən həşərat və böcəkləri birbaşa mədəyə endirir. Subhanallah. Rəbbimiz buyurub Quran-ı Kərimində: "Həqiqətən göylərdə və yerdə möminlər üçün ibrətələr vardır." Sizin yaradılışınızda və Allahın yer üzünə gəyib səpələdiyi canlılarda tam yəqinliklə inananlar üçün əlamətlər var.